Hər vaxtınız xeyir olsun dostlar. Vaxt və saat anlayışı mövzusu ilə 3-cü sinif riyaziyyat dərslərinə davam etdik. Bugünkü mövzumuzda dərsimizin 95-ci səhifəsində yer alan tapşırıqlar üzərində iş olacaq və vaxt, saat mövzusuna aid olan ə, mövzunun ikinci saatını geridə qoymuş olacağıq. Standartımız bir ədəddir, vaxtı və vaxt aralığını müəyyənləşdirmək və bu mövzunun sonunda bu dərsdə şagidlərimizin, övladlarımızın əldə edəcəyi bacarıqlar haqqında bir öncəki ıı, mövzunun ilk saatını izah edərkən ıı, qeyd etdiyim, paylaşdığım videoda hər birini detallı şəkildə izah etmişəm hansı bacarıqlara yiyələnəcək övladımız. Əvvəlcədən sinifdə istifadə etdiyimiz müxtəlif kartlar hazırlayaraq məs bu mövzunu öyrənə bilərik. Və ya uşaq əziz valideynlər özünüz müxtəlif kart nümunələri hazırlayaraq övladınıza ə, dərsləri izah edə bilərsiniz. Məsələn, kart nümunəsi dedikdə nəyi nəzərdə tuturam? Belə bir kağız hazırlayırsınız. Kağızın üzərində ə, məsələn ə, yazırsınız. Tutaq ki 15:30 və sözlü şəkildə yazırsınız. 3-ə məsələn 10 dəqiqə işləmiş. Mənim yerim olmadığı üçün qeyd edə bilmədim daha detallı. Bu şəkildə oxunaqlı halda kartyumun nümunələri hazırlayırsınız və həmin kartnı nümunələri ilə ə, övladlarınıza bu mövzunu daha aydın, daha maraqlı izah etməyə çalışacaqsınız. Şagirdlərə saatı 5 dəqiqə dəqiqilə müəyyən edərkən əqrəbin 2 rəqəmi arasında olduğu halları hallara uyğun vaxtı dəqiq və texniki söyləmək fərdişləri də məs bu şəkildə aşlana bilər. Hər kəs oxunan vaxta diqqətlə qulaq asmalı və öz vaxtı oxunduqda cavab verməli, kartındakı digər vaxtı öz oxumalıdır. Yəni belə deyək, karta başlayarkən başladıq deyə Belərik və şagirdlər kartı oxumaqla oyuna başlayacaqlar. Kartında ə, hər hansı bir deyilən saat olan şagird, ə, məsələn, deyirsə ki, 15:30, o ə, saat, o vaxt kimin kartında varsa, 15:30 mənim vaxtımdır. Ə, ki bəs kimin vaxtı? 3-ə 10 dəqiqə işləmişdir deyə e, sualla müraciət edərək e, həm sinif yoldaşları, həm e, dostları ilə bir yerdə mövzunu daha maraqlı və əyləncəli hala gətirərək öyrənə bilərlər. Rəqəmlə yazılmış vaxt kart sahibinin özünə, sözlə yazılmış saat isə Kart sahibinin sualı istiqamətləndirəcək, verəcəyi şəxsə aiddir. Dədim ki, hər kəs oxunan vaxtda diqqətlə qulaq asmalı və öz vaxtı oxumluqda cavab verməli və kartındakı digər vaxtı oxumaqla oyuna davam etməlidir. Bu oyunu davamlı olaraq ə etsəniz bir neçə dərsdə hətta bizim çünki vaxt-saat mövzusuna kifayət qədər saat ayrılıbdır 3-cü sinifdə. Dərslərin hər birində bu kart nümunələrindən istifadə edərək saati daha yaxşı, daha yadda qalan halda öyrədə bilərsiniz, dəyərli dostlar. Daha sonra verilmiş hadisəyə uyğun zamanı müəyyən etmək verilmiş vaxtdan əvvəki və sonrakı vaxtı müəyyən etmək, əqrəblərin bir-biri ilə əmələ gətirdiyi bucaqların formasına görə suallar suallar vermək, kimi müxtəlif oyunlar, xırda oyunlar təşkil edərək övladınıza saatları daha yaxşı, daha səmərəli öyrədə bilərsiniz dəyərlilər dostlar. Və beləliklə kiçik e, sirlərimizi də sizə verdikdən sonra gəlin indi e, dərsliyimizin 95-ci səhifəsində yer alan tapşırıqları tək-tək izah edək. 1-ci tapşırıqda deyilir: Saat neçədir? Günün vaxtına uyğun yazın. Maraq saatın bir nümunəsini özü veribdir, digər nümunəsini isə biz yazmalı olacağıq, dəyərli dostlar. Nümunəyə əsasən ikinci saatı həm gündüz, həm axşam saatı ilə yazacağıq, dəyərli dostlar. İkinci saatı mən yazıram. 18:40, yəni 7-yə 20 dəqiqə qalıb və yaxud da 06:40, yəni səhər saat 7-yə 20 dəqiqə qalıb bu saatı ta aytdı. Digər saat, saat 10-a 20 dəqiqə qalıb. Biz bunu axşam saatı ilə yazacağıq. 21.40. Səhər saatı ilə isə yazacağıq 09.40 şəklində. Və sonuncu saatımız saat 2-yə 5 dəqiqə qalıb. Yazırıq 01.50. 5 və yaxud daha 13:55. Biri günorta, biri də axşam saatlarını göstərir, dəyərli izləyicilər. Beləliklə birinci tapşırığı yekunlaşdırdıq, keçirik ikinci tapşırığa. Hansı vaxtı göstərən saat şəkli verilməmişdir. Bu vaxta uyğun şəkli dəftərinizə çəkin. Saat 22:35. 22 35 bu saati göstərir. Saat 11-ə 25 dəqiqə qalıb, dəyərli dostlar. Saat 13 10 digər birinci saati göstərir. 13 10 saat 2-yə 10 dəqiqə işləmiş deməkdir. Sonuncu növbəti saatımız 19 20, 8-ə 20 dəqiqə işləmiş ortadakı saati göstərir. 8-ə 20 dəqiqə işləmiş. Sonuncu saatımız isə verilmiyibdir. Gəlin onu birlikdə çəkək. Saat 20:20, 9:20 dəqiqə keçdiyib deməkdir. Baxaq. Bu zaman deməli bizim yoyğun əqrəbimiz 8 ilə 9-un arasında olacaq. 20 dəqiqə keçlib deyərkən baxaq. 5, 10, 15, 20 4-ün üzərində nazik uzun əqrəbimiz yer alacaq. Deməli saat 20:20-ni göstərən saati elektron saatdan əqrəbli saata Bu şəkildə keçirə bilərik, dəyərli dostlar. 8-lə 9-un arasında nazik, daha doğrusu yoğun qısa iqrəb, nazik uzun iqrəb isə 4-ün üzərində olarsa, saat 9:20 dəqiqə işləmişi göstərəcək əziz izləyicilər. Keçirik növbəti tapşırığa, 3-cü tapşırıqda deyilir. Doğrulğun tar dərsi saat 3-də başlayır. Həmin vaxt saat 14:30-a yaxındır. Yoxsa 14:00 Deməli, saat 3-də başlayırsa, deməli, elektron saatla biz bunu 15:00 diye qeyd edəcəyik və əqrəbi saatın üzərində 15:00-ı biz nazik uzun əqrəb ə, deməli 12-nin qısa yoğun əqrəbi isə 3-ün üzərindəyikən qeyd edə bilərik. Yəni həmin saati bu şəkildə qeyd edəcəyik. 14:30 dedikdə 14:30 dedikdə 3-ün yarısını göstərir, dəyərli dostlar. Bu zaman yüngün əqrəb 2 ilə 3-ün arasında, nazik uzun əqrəb isə 6-nın arasında olur. Deməli, əqrəb burdan bura doğru hərəkət etməlidir ki, gəlsin bura çatsın. Yəni yarım saat yol getməlidir hələ. Burada 30 dəqiqə yol davam etməlidir gördüyünüz kimi. Digər saat isə bu göstərdi 14.30-u. Digər saat 14.45-i göstərməlidir. 14.45-i göstərərsə, o zaman yığğın əqrəb 2 ilə 3-ün arasında, nazik uzun əqrəbisə 9-un üzərində olmalıdır, dəyərli dostlar. Saatın tamamını göstərən əqrəb Ə, nazik uzun əqrəbi olacaq. Bu əqrəb, yəni bu əqrəb 12-nin üzərinə doğru getməlidir. Bunun üçün isə 5, 10, 15 dəqiqə yol getməlidir, əziz izləyicilər. Deməli Bu saatda, yəni 14:45-dən saat 3 tamama 15 dəqiqə yol qalır. 14:30-dan saat 3 tamama isə yarım saat yol qalmış olur. Bunlardan hansı daha yaxındır deyə bizdən soruşur. Təbii ki, biz müəyyən edəcəyik ki, bu saat 14:45-dir. 14:45 saat 15:00-a daha yaxındır, nəyinki 14:30. 4-cü tapşırıqla davam edək. Saat 20:40-ı göstərir. Neçə dəqiqədən sonra axşam saat 9 olacaq? Saat 20:40, 9-a 20 dəqiqə qalmış deməkdir, dəyərli dostlar. 9-a 20 dəqiqə qalmışı göstərirsəm, o zaman yığğu nöqrəb 8-lə 9-un arasında olacaq. Nazik uzun əqrəb isə 40 dəqiqə yol gəlməlidir. 5 10 15 20 25 30 35 40 Nazik uzun əqrəb də tam olaraq 8-in üzərində olmalıdır. Və bizdən soruşur ki, saat 9 tam necə olacaq? 9 tam olması üçün nazik uzun əqrəbin 12-nin üzərinə gəlməsi lazımdır. Onun üçün 1 5 10 15 20. Hələ 20 dəqiqə yol getməlidir. Yəni 20 40 saatından 20 dəqiqə yol getsək, 20 dəqiqə üzərinə gəlsək, saat 21:00-a bərabər olacaq, dəyərli dostlar ə asan bir şəkildə belə də edə bilərik. E, mən o şəkildə etdim. 40 dəqiqənin üzərinə. Burada 40 yazılan göstərən, yəni saatın elektron saatda göstərilən dəqiqəni göstərən 40 rəqəminin üzərinə gedəcəyimiz yolu göstərən 20 rəqəmini, 20 dəqiqəni əlavə etsək 60 dəqiqə də edəcək. Edəcək. Bilirsiniz ki, 60 dəqiqə 1 saata bərabərdir və həmin o 1 saatı da 20-nin üzərinə gələrək 21:00 deyə ala bilərik. Deməli biz hələ 20 dəqiqədən sonra saatın 9 tamam olduğunu görmüş olacağıq. Növbəti tapşırıqla davam edirik, dostlar. Kəmalə saat 7:20 dəqiqə işləmiş hava limanında olmalıdır. Hava limanına getmək üçün taksi sifariş edərkən vaxtı belə deyir. 19:20 hava limanında olmalıyam. Kəmalənin səhfi hardadır? Deməli, dəyərli dostlar, axşam saat 7:20, 7:20 dəqiqə göstərmiş saatı demək üçün Kəmalə əsində 18:20 deməlidir. Yəni bu şəkildə gəlin baxaq. 18:20 deməlidir. Çünki yüngün əqrəbimiz 6 ilə 7-nin arasında olacaq. 6 ilə 7-nin arasında olacaq nazik uzun əqrəbimiz dəqiqəni göstərən əqrəbimiz isə 20-nin üzərində olacaq. 5 10 15 20. Nazik uzun əqrəbimiz gəldi, düşdü 4-ün üzərinə. Əslində saat 7-yə 20 dəqiqə əlavə etmiş bu saati göstərir. Elektron saatla biz onu yazmaq istəsək 12 13 14 15 16 17 18 dəqiqə deyə qeyd etməliyik. Niyə 18 dəqiqə deyə qeyd etməliyik? 18-i yeni keçibdir e, və 20 dəqiqə keçibdir. Burdakı dəqiqə isə onu göstərir. 18-i 20 dəqiqə keçib deyə göstərməliyik elektron saatda. Bu da 18:20 yazılmalıdır. Kəmalənin səhfi odur ki, Kəmalə 18:20 əvəzinə 1 saat sonranı, 19:20-ni qeyd edibdir taksiya ancaq 19:20 saat 7:20-də işləmiş deyil 8:20-də işləmişi göstərir dəyərli dostlar. 6-cı tapşırığa baxaq. Saatın göstərdiyi vaxtdan 25 dəqiqə əvvəli və 25 25 dəqiqə sonrakı vaxtı yazsın. İndi biz 1 saat çəkməliyik burdakı saatdan bənzər saatı çəkməliyik. Baxaq. İndi saatı mən burada qeyd etməyə çalışacağam. Deməli, baxsaq, diqqətlə baxsaq görərik ki, 1 ilə 2-nin arasında yoxun əqrəb var və tam olaraq 8-in üzərində nazik uzun əqrəb var. Deməli, burada saat 1 3 40-ı göstərir, dəyərli dostlar. Biz 13:40-dan 20 dəqiqə əvvəli və 20 dəqiqə sonranı göstərməliyik indi. 25 dəqiqə əvvəli və 25 dəqiqə sonranı göstərməliyik. 25 dəqiqə əvvəli mən burada göstərim. Gəlin. Aha. Yenə ə, deməli yoğun əqrəb 1-likin arasında qalacaq. Ancaq Ə nazik uzun əqrəb, dəqiqəni göstərən əqrəbi biz 25 dəqiqə geriyə çəkməliyik. Əvvəli göstərirəm. Gəlin çəkək. 5 10 belə gələcək. 5 10 15 20 25. Gördünüz ki, gəldi çıxdı 3-ün üzərinə, 3-ün üzərinə. Nazik uzun əqrəb 3-ün üzərindədir, dəyərli dostlar. Saat 25 dəqiqə geri çəkdik. Yenə təkrarlayırəm. 5 dəqiqə, 10 dəqiqə, 20, 15 dəqiqə, 20 dəqiqə və 25 dəqiqə. Geri çəkəndə saat olacaq 13:15. İndi irəliyə doğru 25 dəqiqə çəkirik. Yenə eyni saati qururam, əqrəbləri və rəqəmləri yerinə qoymağa çalışacağam. 12-dən başladıq. 1, 2, 3 deyə qeyd etməyə ehtiyac olmayacaq. Yoğun əqrəbi yenə 1.2-nin arasında saxladım. Nazik uzun əqrəbi 45 dəqiqədən daha doğrusu 20-dən 20 dəqiqə qalmışdan 25 dəqiqə irəliyə doğru aparacağam. Bu saatın üzərində edəcəm yenə. E, bayaq az əvvəl geriyə getdik, indi isə irəliyə doğru davam edəcək 25 dəqiqə. 5, 10, 15, 20 və 25. Deməli, nazik uzun əqrəb bu yolu fırlanaraq 1-in üzərində gəlib dayanacaq və biz əqrəbi də 1-in üzəridəyə qeyd edəcəyik. Növbəti saatımızda gördüyünüz kimi yığığın əqrəbi 1-lə 2-nin arasında ədəb dost 2-nin tam üzərində 2-nin tam üzərində hətta biraz da 2-dən keçmiş və nazik uzun əqrəb isə 1-in üzərində dayanacaq. Yəni artıq saat 14:05, yəni 3-ə 5 dəqiqə işləmiş olacaq əziz dostlar. 14:05. Gəlin bu tərəfdən qeyd edim ki, görə biləsiniz. 14:05-liyə qeyd etdik. Yəni saat 12-dən 5 dəqiqə keçibdir. 3-ə 5 dəqiqə işləyib deməkdir, dəyərli dostlar. 6-cı tapşırığı da yekunlaşdırdıq, keçirik 7-ci tapşırığın izahına. 7-ci tapşırıqda hər bir saatın göstərdiyi vaxtı söyləyin və hər bir saat üzərində əqrəblərin əmələ gətirdiyi bucağın növünü söyləyin deyir. Şifahi edə bilərik bu tapşırığı. Saat 3 tamdır. Bu saatı elektron saatla 15:00 və yaxud da 03:00 deyə qeyd edə bilərik əmlə gətirdiyi bucaq düzbucaqdır. Digər saat. Digər saat saat 0700, yəni 7 tamam və yaxud da axşam saati ilə 1900, yəni 7 tamam olaraq göstəririk. Saatın yaratdığı bucaq körbucaqdır. Saat 2 tamamı göstərir. 0200 və yaxud da 14.00 deyə qeyd edəcək. Saatın yaratdığı bucaq, yəni saati göstərən əqrəblə dəqiqəyini göstərən əqrəbin arasında qalan boşluq bu şəkildə yaranan bucaq iti bucaqdır dəyərlidir dostlar. Beləliklə sonuncu tapşırığımızla da səhifə 95-də yer alan bütün tapşırıqları sizin üçün izah etmiş olduq. Növbəti tapşırıqlarımız da növbəti mövzularımızdır. Bizimlə bir yerdə, bizim izahımızla öyrənmək istəyirsinizsə, edəcəyiniz çox sadə bir iş var. Sadəcə kanalımıza abunə olmaq və sadəcə zəng düyməsini açıq saxlamaq dəyərli dostlar. Növbəti dərsimizdə görüşmək diləyi ilə. Özünüzdən mərhəyyət olun. Hamınızı ekran başında görməkdən məmnun olaram. Bu günlük bu qədər. Hələlik.